If you want to really see something that said, take a look at what happened. ABŞ'nin sabiq prezidenti Donald Trump bir neçə gün əvvəl ona qarşı edilən sui-qəsd cəhdindən sonra ilk dəfə görüntülənib. Baku Post az xəbər verir ki, prezidentliyə namizəd Respublikaçılar Partiyasının Wisconsin ştatında keçirilən qurultayında iştirak edib və burada səhniyə çıxıb. Bu, Trump'ın insidentdən sonra ictimaiyyət qarşısında ilk çıxış olub. Onun sağ qulağının sarğıda olması diqqət çəkib. Xatırladaq ki, Respublikaçılar Partiyası qurultay zamanı Donald Trump'ın prezidentliyə namizədliyini rəsmi olaraq təsdiq edib. Xatırladaq ki, iyulun 14-də 78 yaşlı Donald Trump Pensilvaniyada mitinq zamanı hücuma məruz qalıb. Bu zaman o, sağ qulağından yüngül yaralanıb. Federal Təhqiqat Bürosunun məlumatına görə keçmiş prezidentə 20 yaşlı Thomas Matthew Crooks atəş açıb. Hələlik onun hadisəni hansı səbəbdən törətdiyi məlum deyil.